Mükemmel ingilizce istəyirsən, bax əlini hansı situasiyaya atsan, üzü açıqasın oradan. İngilizcinin bir növ xarici pasportun kimi keçirsin sən bütün sərhədlərdən. Bir Amerikalı öz ingilizcindən istifadə edərək necə dünyanın istənilən bir nöqtəsindən dollarını qazana bilirsə, rahat bir şəkildə. Bax elə səlis, sərbəst ingilizcidir. Hazırsan? Dayan. Başlamazdan öncə bütün öyrəndiyin metodları müvəqqəti olaraq unut. Bax gözünü yum. Yum. Təsəvvür elə ki, beyinə bir flashkart taxırsan, ingilis dilinin öyrənilməsi metodları qovluğunu tapırsan oradan, hara qoymuşsansa. Qovluğu seçib Ctrl X vurursan, girirsən flashın içinə, Ctrl V, yapışdırırsan ora. Flashı da menyudan deaktiv edib, çıxarıb aparıb qoyursan Gringos bankındakı seyfinə. Videonun sonlarına doğru hamısı lazım olacaq. Qayıdıb götürərik. Hə, indi başlayaq. Hər şeyi bir cümlə üzərindən izah edəcəm. Dediklərimi diqqətlə dinlədiyində bu bir cümlənin səni hara aparacağını dəqiq görəcəksən. O videonun əvvəlində sözünü etdiyim mükəmməl, səlis ingilis dilinə. Bu videoda ilk işimiz budur. Yəni sən gözlərini açmaq. İkinci işimiz səni o final nöqtəsinə mükəmməl ingilis dilinə aparacaq trayektoriyanı səliqəli bir şəkildə cızmaqdır. Ki bu yol gedərkən nə yorulmayasan, nə qorxmayasan, nə də lənət olsun deyib yerdə qoymayasan. There are 5 people in my family. Bu cümlə dərs proqramının alfa levelinin birinci dərsinin ikinci cümləsidir. Üzdən baxanda adi bir cümlədir, yəni burada qeyri-adi nə var ki, deyirsən. Yəni burdan hara, necə çıxmaq olar ki? Acı biz görüntünü biraz yaxınlaşdıraq və cümlənin içini görməyə çalışaq. Şəkli böyütdükcə piksellərə ayrıldığı kimi, cümləyə də yaxınlaşdıqca cümlə hissələrə bölünməyə başlayır. Bir az da yaxınlaşdıranda daha kiçik hissələrə bölünür. İngilis dilini yeni öyrənməyə başlamışsansa və əlifbası ilə artıq tanışsansa, bura qədər yaxınlaşıb dayan. Bundan o tərəfə əlifbadır çünki. Hissələrə bir-bir baxıb sual ver. Dünyanı yeni kəşf etməyə başlamış körpə necə hər şeyə bir-bir toxunursa, bu nədir, o nədir deyə, bax sən deyilə. Ancaq necə toxunasan, necə öyrənəsən, sual verə biləcəyin, sənə yol göstərəcək bir müəllimin yoxdur. Tək başına öyrənirsən və nə edəcəyini bilmirsən. Bax, iki rəqəmli qiymətə Android sisteminin mobil telefonların alınabildiyini nəzərə alsaq bugün, demək olar, hər kəsin ödənişsiz internet resurslarına çıxışı var, bir neçə kliklə. Yəni, bugün Google Chrome-a girib, istədiyin şeyi axtarıb, tapıb, incələyə bilirsən. Rahat bir şəkildə. Azərbaycan dilində internetdə çox bir seçimimiz yoxdur, bəli. Ancaq dilimizə çox yaxın bir dil olan və əksəriyyətimizin minimum 50-60% başa düşdüyü türk dilində sonsuz sayda material var, xüsusilə də YouTube-da. Deməli, nə inirsən? Cümlənin ilk sözünü götürürsən, girirsən Google-a, yazırsan. There nə demək? Axtarış verirsən, nəticələr gəlir. Tərcüməsi oradadır. Əla, səs sənişini dinləyirsən. Bir-iki dəfə eşitdiyini təkrar edib, düşürsən biraz aşağı. Video nəticələr verir sənə burada. Adlarına baxırıq. Aha, ingiliscə there is, there are konusu. Bunu görən kimi bizim cümləmizin əvvəli yadına düşür. There ilə başlayırdı da. Deməli, bu ikisi birlikdə işlənə bilir. Bu video bizə lazımdır. Girirsən videonu izləyirsən və təkcə there are-nı yox, there is-i də öyrənirsən. Sonra keçirsən 5 sözünə. Həmişə filan şey nə demək axtarışı ver Google-da. Əgər, yəni Google Translate-dən kifayətlənmə, sənin öyrənə biləcəyin, bu şeylə, axtardığın şeylə bağlı öyrənə biləcəyin ekstra informasiya varsa internetdə, sən belə axtarış verdiyində 99% hallarda qarşına faydalı linklər çıxacaq. Girib öyrənəcəksən. Five nə demək axtarışından sonra people nə demək, sonra in nə demək və bu qaydada cümlənin axırıncı family sözünə qədər davam edib, axtarıb, tapıb, incəliyib, öyrənirsən. Sonra qayıdırsan cümlənin özünə. Tərcüm etməyə çalışırsan. Əvvəlcə özün. Sonra girirsən Google Translate-ə. Menyudan Azərbaycan dilini seçirsən və cümləni yazırsan ora. Tərcüm edir avtomatik. Tərcüməni düz verdi verməyinə, amma hər ehtimala türk dilinə də tərcüm eləsən, əl olar. Çünki bizim dilimizə bir də gördüyün səhv tərcümə eləyir. Əldə etdiyin iki tərcüməni tərcüməyə qədərki mərhələdə öyrəndiklərindən birləşdirib, düzgün bir tərcümə alacaqsan, narrat olma. Hə, tərcüməmizi aldıq. Əla. İşimizin əsas hissəsi bayındı başlayır. İndi girirsən telefonun not əppinə. Yeni bir not açırsan, yazırsın cümlənin tərcüməsini ora.
Ailemde 5 nefer var. Şimdi bu cümlenin baza strukturunu tapırsam ve altından yazırsam. Haradasa neyse var. Baza strukturunun altından bu strukturdan istifade ederek 10 farklı cümle yazırsan. Mesela, çantamda 2 iğney var. Kutumda 6 kalem var. Aklımda 10 fikir var. Vesaire. Sonra bu cümlelerin üstünden sırayla geçirsen ve hansı cümlede hansı sözü bilmirsense o sözün tercümesini tapıp hemin cümlenin altından yazırsan. Cümlenin tercümesini de yazsan lap yaxşı olar. Çünkü növbəti mərhələ praktikadır. Cümlelere bakıp şifahi tercüme etmeye çalışacaksın. Tercüme edəndən sonra yoxlayanda həm düz ya səhv elədiyini bilirsən, həm də göz yaddaşını istifadə edib üstünə də gördüyünü analiz edirsən deyə daha yaxşı yadında qalır. Son mərhələdə bol praktika lazımdır. Bunu eləməsən, bilməklə kifayətlənəcəksən. Bol praktika ona görə lazımdır ki, bu öyrəndiyin şeyləri istifadə edə biləsən. Yeni tərcümə etdiyin cümlələrin düzgünlüyünü, qrammatik baxımdan düzgünlüyünü yoxlamaq üçün Scribing.com saytından istifadə edə bilərsən. İstəyirsən başqa bir saytda deyim, Grammarly.com. Ancaq ikisi də aşağı yuxarı eyni şeydir. Qısa cümlələrdə super işləyirlər, demək olar ki, super işləyirlər. Amma cümlələr uzandıqca xəta verə bilirlər, verirlər də deyim. Yəni o çox da arxayın olma, yaxşı? Ən yaxşısı nədir? Təbii ki, qrammatik qaydaları özünün öyrənməsi, bilməsi. Ona görə də hər cümlə strukturunu öyrənərkən mütləq onun qrammatik tərkibini dənə-dənə incəliyib öyrən. 100 fərqli cümlə strukturunu analiz edib qəşəng, necə lazımdır, öyrəndikdən sonra sənə lazım olan qrammatikaya təmiz yiyələnmiş olursan. İndi qayıdıb Gringotts-dakı seyfimizdən flashkartımızı götürə bilərik. Çünki o flashın içindəkilər də lazımdır bizə. Hamısı lazımdır. Həm qrammatika, həm cümlə strukturları, həm lüğət, həm listening, həm speaking, həm reading, həm də writing. Doctor Strange filmini izləmisən? Orada The Ancient One ilə birinci tanışlıq səhnəsi var. Adam girir məbədə, çay süzürlər ona, elə Ancient One özü çay gətirir. Bəs tanış olurlar falan, mən Doctor Strange, mən də The Ancient One. Deyir ki, bəs mən eşitmişəm, siz filan kəsi sağaltmışsınız və mən də istəyirəm əvvəlki sağlamlığıma qayıdım. Bu da başlayır akupunktura cədvəli göstərməyə, xəritəsini göstərməyə, sonra MRT skenini göstərir ona, sonra nə göstərirdi? Mən göstərir də, sonra çakraların xəritəsini göstərir. Bu da çakraların xəritəsində deyir ki, bunu hədiyə mağazalarında görmüşəm. Sonra Mobisin deyir ki, mən həkiməm də, bunları mənə nəyə göstərirsən axı? Bunları bilirəm də, yəni bunlarla həll olsaydı özüm özümü sağaldardım da, sənə gəlmişdim yəni bax. O da deyir ki, bu xəritələri, bu skemləri cızan çəkən insanlar insan bədənində bir nöqtədən yanaşıblar, ümumi şəkli ignor ediblər. Yəni, budur və salam deyib çəkiliblər, durublar qırağda. Öz işləri ilə məşğul olublar, o bir dənə şey fokus olublar. İndi mən sənə deyirəm ki, ümumi olaraq baxsan, yeni bir üfüq açılacaq sənin üçün. Yəni, bütün bu parçaların hamısını birləşdirsən, nə inəyəcəyini biləcəksən. Sən də bunu qəbul eləmək istəmirsən, deyir. Sonra parmağını qoyur onun alnına, deyir, open your eye, gözü aç. İndi həmin o söhbəti bütün metodları yoxlamış tələbə ilə Mr. Süleymanovun dialoguna konvert eləsək, nə alınacaq? Tələbə gəlib, mən ona göstərim burada bayaq sənə siyahıda göstərdiyim şeyləri az öncə. Qrammatikada, lüğətdə, cümlə strukturlarıdır falan, speaking, listening, reading, writing. Sən də deyirsən ki, bunların hamısını prob eləmişəm, dişə yaramır bunlar. Mən də sənə deyirəm ki, sənə dərs keçən insanlar bu şeylərə dənə-dənə fokus olublar. Ya da ki, yaxşı birləşdirməyiblər onları. Bunları sən kompleks şəkildə işləməlisən. Ki, sənə lazım olan səlis ingilis dilinə qovuşasan. Yəni, uzun sözün qısası, bütün bunlar sənin o Gringotts-a qoyduğun flashkartdakı, siyahıdakı bütün punktlar hamısı kompleks şəkildə istifadə olunmalı. Hər biri lazımdır. Qalır bir sual. Hansı cümlələrlə işləyim? Haradan tapım o cümlələri? İnternetə kiçik bir axtarış etməklə sonsuz sayıda ingiliscə yazılı materiala çıxış əldə edə bilirsən. Bəli. Ancaq qarşına çıxan bütün cümlələr hazırki ingilis dili levelinə uyğun olmaya bilir. Uyğun cümlələri tapanda belə, həqiqətən bu cümlədirmi mənə lazım olan? Deyə şübhəli qalırsan. Üstəlik çox zamanın gedir. İngilis dili kimi həyati mövzularda mümkün qədər zaman qazanmaq lazımdır ki, onları tez bir zamanda həll edib iş dünyasının daha böyük pillələrinə keçid eləyəsən. Məqsədlərini daha tez çatırsan. Alfa, beta və gamma dərs paketlərini yaratmaqda məqsədi məhz budur. Çox vaxtın getməsin bu dili öyrənməyə. Lazım olan şeyləri 3 aydan 9 aya qədər müddətdə öyrənib, tez bir zamanda öyrənib, daha ciddi işlərlə məşğul olmağa başlayasan. Artıq illərdir
dünyanın dört bir yerinden Azerbaycanlı tələbələrə ingilis dilində ana dil kimi öyrənməyə də kömək edən proqramım levellərə uyğun hazırlanıb. O sözünü etdiyimiz cümlələr artıq mövzular üzrə seçilib və dialoglar şəklində dərs paketlərində yerləşdirilib. Dərslərim self-study formatındadır. Yəni burada müəllimlə canlı kontakt olmur. Tələbə tam zaman məkan sərbəstliyində tək başına öyrənir. Lakin digər self-study proqramlarından fərqli olaraq, burada sualların yarandığında ünvanlaya biləcəyin və sənə qardaş qayğısı ilə yanaşan bir müəllimin olur. Nə zaman sualın yaransa, dərslərlə bağlı, qrafik olsun, disiplin, motivasiya, təcrübəmə etibar etdiyin istənilən bir mövzu, fərq etməz. Mənə bir e-mail yazırsan, mən də 24-48 saat ərzində o e-maili detallı cavablandırıram. Daha bir videonun sonuna gəldik. Məni sona qədər diqqətlə dinlədiyin üçün sənə təşəkkür edirəm. Bəlkə də bütün metodları sən də o Mr. Süleymanovla bayaq söhbət edən xəyali tələbə kimi probeliyyə yoxlaya gəlmirsən, artıb bəlkə illərini sərf etmirsən, yorulmusan, bezmirsən, deyirsən, bəsdir də uşaqda. Bugün mən sənə ümumi şəkil göstərirəm, deyirəm ki, bax, belə yanaşmaq lazım idi. Sən də geriyə baxırsan, deyirsən, 4 ildir, 5 ildir məsələn, mən ayaq döyürəm də burada. İndi düzgün metodu tapmışam, super, bomba kimi. Və dəyərmi əlavə zaman sərf etməyə buna? Dəyərmi bunu oxumağa? Əlbəttə, əlbəttə dəyər. Necə dəyər? Bu elə bir şeydir ki, və biz elə bir dövrdə yaşayırıq ki, 50 yaşında olsa, 60 yaşında olsa, 70 yaşında olsa, bundan sonra nə qədər ömrün varsa, bütün aylarında, bütün illərində sənin əlindən ən möhkəm tutacaq şeylərdən biridir bu. İngilis dilim. Ən mükəmməl yol yoldaşıdır, hətta deyərdim. Yəni dəyər, o şey ki, sənə ömrünün geri qalanında xidmət eləməyə, hansı yaşda öyrənməyinə nasıl olaraq hazırdır, o şeyə zaman sərf etməyə dəyər. Həvəsə görə falan qətiyyən narahat olma, həvəs gəldi gedər bir şeydir. Bugün var, sabah yoxdur. Biz zaten həvəs olduğumuz üçün öyrənmirik ki bunu. Lazım olduğunu bildiyimiz üçün, məqsədlərimizi sevdiyimiz üçün öyrənirik. Zor getməyən özümdən misal gətirim. Rus dili proqramını mən 2 ilə yaxında yığmağa çalışıram. Əslində, bu illər ərzində yığdığım təcrübə, əldə etdiyim biliklərlə çox qısa bir zamanda onu yığa bilərdim. 4 ay, 5 ay kimi, bəlkə 6 ay kimi bir maksimum zamanda yığa bilərdim. Ancaq bu 2 ildə həyatımda baş verən spontan şeylər gətirib bura qədər onu dartı çıxartdı. Bəli, proqram hazırlamaq üzrədir, artıq yekunlaşmaqdadır. Ancaq bu qədər çəkdi bu. Və arada elə şeylər baş verdi ki, mən aylarla fasilə verməli oldum. Ancaq hələ də davam etməkdəyim. Niyə görə davam edirik? Həvəsliyəm deyə yox. Çünki fayda verməyi sevirəm. Yəni, insanlara onları irəliyə aparacaq şeylər hazırlamağı sevirəm. İşimi sevirəm. Bax, ona görə. Lazım olduğunu bilirəm. Ona görə. Həm özümə, həm ailəmə, həm dərslərimdən faydalanacaq bütün insanlara lazım olduğunu bildiyim üçün davam edirəm. Və sən də bunun üçün davam edəcəksən. Və qətiyyən təslim olmayacaqsın. Əgər bu dili mənim metodum üzərindən, mənim dərslərim üzərindən səliqəli bir şəkildə səlis ingiliscəyə çıxana qədər təlimatlarımı uyğun şəkildə işləyərək öyrənməyə hazırsansa, ediləcək sadəcə bir şey qalıb. Bu videonun altından açıqlama bölməsindən saytıma daxil olub qeydiyyatdan keçmək. Mən isə bu videoluq səninlə sağollaşıram. Növbəti videoda sənin qulaqlarında mənim səsimlə və bizim ürəklərimizdə. Görüşənə dək. Özünü qorub.